Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi Füzuli şəhərində məktəb yaşlı uşaqlar və onların valideynləri üçün sağlam həyat tərzinin təbliğinə həsr olunan maarifləndirici tədbir və aksiya keçirib. Mərkəzin nümayəndələri sağlamlığın qorunması, sağlam həyat tərzi və digər mövzularla bağlı təqdimatlarla çıxış ediblər. Məktəb yaşlı uşaqların hər tərəfli inkişafı üçün erkən yaşlardan sağlam həyat tərzi seçməyin, hər gün fiziki aktiv olmağın və sağlam qidalanmanın vacibliyi barədə tövsiyələr verilib. Ölkəmizdə aparılan məqsəd yönlü maarifləndirmə tədbirlərinin əhəmiyyəti və gənc nəslin sağlam inkişafının daim diqqət mərkəzində saxlanıldığı vurğulanıb. Həmçinin şagirdlər arasında əldə edilən biliklərin möhkəmləndirilməsi istiqamətində sağlam həyat tərzinə dair interaktiv viktorina təşkil edilib. Aksiya iştirakçılarına sağlam həyat tərzini təbliğ edən hədiyyələr təqdim olunub. Maarifləndirici tədbir və aksiyada 300-ə yaxın şagird, müəllim və valideyn iştirak edib. Bugünkü tədbirimizdə biz bir daha vurğuladıq ki, bizim gənclərimizin sağlam formalaşması, sağlam inkişafı üçün onların sağlam davranışa yiyələnməsi vacibdir. Onları zərərli qidalardan, fast foodlardan uzaq olmağa dəvət etdik. Onları zərərli vərdişlərə deyil, qrup yaratmağa, bu doğma yurtlarımızı, bizim doğma Qarabağımızı daha da canlandırmağa, inkişaf etdirməyə, öz töhfəsini verməyə onları səslədik. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən sağlam uşaq portalı hazırlanaraq istifadəyə verilib. Bu portalda həm müəllimlər, valideynlər, həm də məktəblilər üçün maarifləndirici 500-dən artıq material, məqalə yerləşdirilib. Eyni zamanda 100-dən çox video çağ, infografika, maarifləndirici oyunlar təqdim olunub bizim istifadəçilərimizə. Bu tədbirin mahiyyəti zərərli vərdişlər haqqında idi və bizi zərərli vərdişlər haqqında kifayət qədər məlumatlandıraraq bizi zərərli vərdişlərdən qaçındırmaq idi əsas mahiyyət və bugünkü tədbirdə mən iştirak etdim. Bunun əksəriyyət gəlməsi üçün yaradığım hər bir şəraitdə əmək kəsən hər bir kəsə çox böyük təşəkkürümü bildirirəm. Qeyd edək ki, Səhiyyə Nazirliyi tərəfindən işğaldan azad olunan digər ərazilərdə də davamlı olaraq maarifləndirici tədbirlərin və müayinə aksiyalarının keçirilməsi nəzərdə tutulub.